Mirza Xəzər adından tanınan Azərbaycanın milyonlarla 90-cı ildə gözlədiyi səs danışır Azadlıq Radiosunun aparıcısı Mirza Xəzər. Elədir. Deməli, ümumiyyətlə Yahudi qaydasına görə belə bir adət var ki, harasa gedirsən, sansa bir mitvə eləmək lazımdır. Mən Münxenə gələndə doğrudan da fikirləşirdim ki, öyle bir rabbiler var burada. Burada hamı bilir ki, müharibə Alman faşistlerinin elədiyi Yahudi xalqına karşı olan dəhşətli hadiseler ve bu yerleri elbette ben ziyaret edeceğim. Ve dostumuz Rüfət müəllim beni bugün necə deyirlər, bu mitvaların arasında bir mitva da qatdırdı. Dedi ki, Mirzə Xəzərin qəbrinin üstünə getməliyik. Elbette benim için bu bir ziyarettir. Evet. Benim için büyük bir ziyarettir bu. Ve elbette demek istiyorum ki, milyonların tanımadığı, milyardların tanıdığı Mirza Xəzərin qəbri üstünde. Allah rahmet eylesin. Belki indiki cavanların çoxu tanımır. Ama birinci Qarabağ 20 yanvar hadiselerini bütün dünyaya tanıdan. İminle o şikayet edildi. Bütün dünya xalqlarına çatdıran məhz Mirza Xəzər olur. Ve ona göre de ben bugünkü günümə göre Qadoş Baruxuya minnətdarım bilirəm, bildirirəm ki elbette bizim xalqlarımızın yani Azərbaycan ve Yahudi xalqlarını bir-birinə yaxınlaşdıran, bir-birinə birləşdirən, bir-birinə qardaş olmağını göstərən nümunələrdən ve banilərdən biri Mirza Xəzərdir. Ona göre biz hamımız onun ruhu karşısında deyirik, onun yeri cennet olsun. Amin. Ve onun koruduğu, necə deyirlər, o hansı ki bize birleştirdiği, bizim minilliklerden olan Azerbaycan-Yahudi dostluğunun bir daha gücünü göstermek, Azerbaycan'ı dünyada tanıtmak ve biz indiki nesli bir daha onun işini devam ettirmek bizim için bir yol gösterir. Ve ona göre de bir daha onun ruhu şad olsun. Amin. Ve biz öz yolumuzu devam ettirerek, həmin ki o yol ki, Azərbaycan-İsrail dostluğunu bütün dünyaya tanıtdırmaq və Azərbaycanın tolerantlığını bütün dünyaya tanıtdırmaq və gələcəkdə çox tezlikdə bütün Azərbaycanda inşallah qələbə ilə hamımız bir yerdə. İnşallah. Amin. Amin. Amin.